Fransada Azərbaycanlı siyasi mühacir və xanımı qüllələnib. Mühacir Rahim Namazov və xanımı martın 30-da Toulouse şəhərində naməlum şəxsin silahlı hücumu ilə məruz qalıb. Xanım aldığı yaralardan ölüb, Rahim Namazov isə yaralıdır. Reuters İnformasiya Agentliyi hücuma məruz qalanın jurnalist olduğunu yazır. Rahim Namazov Azərbaycandan Fransa'ya 2010-cu ildə gedib. O, ötən dekabrda YouTube-da yerləşdirdiyi videoda Azərbaycan ordusunda əskirlərə qarşı davranışdan yazdığına görə həbsolunduğunu bildirir. Amma az Azərbaycanın mətbuat şurası onun jurnalist olmadığını deyir. Azərbaycanda hökumət yönlü saytlar Rahim Namazovun bəzi kriminal dairələrlə əlaqəli olduğunu yazır. Hələlik onun ailə üzvlərinin bu hadisəyə hər hansı bir münasibəti yoxdur.